sonda zirvəyə qalxmaq var. O zirvə də bir nəfərlikdir. Mən ola bilər ki, o zirvəyə qalxa bilməyim, amma istəyirəm ki, həmin o zirvəyə qalxan şəxs bizim komandadan olsun. Bura qədər yaxşı gəlmişəm. Bundan sonra da daha da yaxşı olacaq. Düşünürəm ki, qalib mən olacam. Dəmir yumruq kimi axıra qədər mübarizə aparırıq. Mən çox güclüyəm, bu gücümü göstərməyə də davam edəcəm. Bartazın qartalları bu yarışda birinci gəlib, birinci də olacaq. Psixoloji və fiziki cəhətdən önəmli yarış olarsa, mənə heç kim qalib gələ bilməz. Kəpəz komandasından başlanğıcı özüm elədim. Rəqibim Həsənov İzzət oldu. Yəni orada Əhmədov Bəxtiyar mənim rəqibim, hansı ki birinci başlayanda iplə dırmaşmaq var idi. İplə dırmaşanda hansı ki orada salto vurdu, keçdi. Üzərindəki izreli təchizat var idi, hansı ki o iplə ən birinci dırmaşanda onun başında keçəndə məsələn ilişirdi ora. Parkurda fiziki güc və güclü nəfəs lazımdır, hansı ki, əzələ kütləsi böyük olan şəxslər çox qaça bilmir. Yəni, qaçır sadəcə nəfəs darlığı yaranır, tez yorulur. Zirehli gödəkcə, hansı ki, taxtanın üstünə ingilis masası deyirlər bizdə ona, onun üstündən keçəndə sinəsi ilişirdi. Maneələr zolağında mənim heç bir qorxduğum, çəkindiyim bir maneə olmadı. Zirehli dəbilqə məni sıxırdı, psixoloji olaraq təzyiq göstərirdi mənə. Yəni, çox maneəsilik yaradırdı. O qədər rahat hərəkət edə bilmir. Yəni, sağa-sola başında istəyirsən ki, nəsə var, insan sıxılır. Quyunun içində su var idi. Suyun da içindən biz daraq götürməliydik, silah nöqtəsində biz atış eləməliydik. Mən düşündüm ki, həmin mərhələ mənim üçün çətin ola bilər, lakin də heç elə də olmadı. Mənim üçün çox asan gəldi. qabiliyyətlərini görəcəyik. Ona görə də bugün mənim üçün çox həyəcanlıdır. Hətta mən buradan hazırda izləyirəm döyüşçülərimizi. Və onların bu xəbəri alıblar, yəqin ki, bugün öyrəniblər ki, onlar tək-tək yarışacaqlar. Hər biri o qədər gərgin görünür. Gərgin görünmələrinə baxmayaraq üzlərində bir mübarizlik var. Bəli. Və bu mübarizliyi düşünürəm sona qədər də aparırlar və aparacaqlar. Hal-hazırda gördüyümüz mənzərə də onu bizə göstərir. Rəqibim Həsənov İzzət
vaxt cəhətdən olsun, sürət baxımından olsun məndən çox gerdə idi. Parkuru keçə bilməsəm, gec keçsəm, əsas fikrimi hədəfə verəcəydim ki, yəni hədəfin özü bir xaldır. Gəldim, sadəcə özümü toparladım, hər şeyi fikirləşdim, silahı doldurdum, hazır vəziyyətdə gözlədim və qarşıdan Həmidov Tazəddin yəni mənə dedi ki, Həsənov, bir güllə, bir düşmən. Atışlarımda tələsim, düşünürdüm ki, rəqibim gələr, məni keçər. O hədəfləri özümə bir düşmən kimi gördüm. Layiqincə o hədəfləri məhv etdim. Həsənov İzzətin gec gəlməsinə baxmayaraq 5 hədəfdən 5-ini də məhv etdim. Mən inanırdım ki, özümdən axırıncı mərhələdə tapanca atışı ilə bütün hədəfləri məhv edəcəm. Məhv edə bilmədiyim 2 hədəfim qaldı. Hər şey yarışla deyil. Əsas dəqiqlik.